44 gün bundan qabaq elan olunub. Protokolda yazılmayıbdı. Çingiz Qənzadə artıq deyə. Çəkin görün icra nümayəndəsi düşəcək burdan. Bax onun bu maşında nə işi var, hə? Çəkin. Çəkin. Deyib ki, onunla çəkin. Müəllim, lap yaxşı. Müəllim, niyə maşını saxlamışsın 4 saatdir? 15 dəqiqəlik yolu, niyə 5 saatə gəlmişsin? Niyə 15 dəqiqəlik yolu? Müəllim, 1 saat biz kurkuluyduq, videolar var. Gözünüzü qoyduqsunuz, şərəfsizliyə. Şəxslər olsun, bir belə səs yığılıb, səs yoxa çıxıb. Qardaş, necə ola bilər? 1000 dənə səs yığlanır, səsi çıxır 100 dənə. Niyə elə olmalıdır? Niyə elə olmalıdır? Bizim kimi. Niyə elə olmalıdır? Seçki kamçanın sədri durur de. Seçki kamçanın sədri. Dəyəqiyə durur. Bir dən bu gözü yazır öz adına. Tullur bura. Deyirəm, mən nə istəyirəm onu eləmək. Sən kimsən? Sən haradaydın? Mən Beyləqər Şəhk Qəsəbəsində 42 sayı dairədə müşahidəçiyəm. Əziz hanımdan. Qardaş. Hər yerdə belə olub. Hər yerdə. Hər yerdə. Kamçanın kamçanın sədri deyir ki, mən istəyirəm onu evlərə belə. Şəxsən sarı suda, şəxsən sarı suda Kəramət Nəcəfovun səsləri saxtalaşdırılıb. Hamısı, hamısı. Sıfır səslə çıxıb. Çingiz Qənzadəyə yazılıb. Şəxsən sarı suda. Nəyə görə? Ən azından, ən azından sarı suda mənim 20 dənə qohumum var. Əmim var, dayım var, xalam var. Nədə uçur belə şey? Nəyə görə, nədir bu? Sən nəsin bu? Mən gəlmişəm. Sarı suda sıfıra yendirilir. Sən səsin dalını keçmək gəlmişsən. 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 Maşın qapdırır. Maşın qapdırır. Yo. Aşk verəşə xaric edirlər. Sizin hüququzdur, çəkə də bilərsiniz. Yox, qardaş, biz sizlə işimiz yoxdur. Yaxşı, sür. Nə deyir odur? Nə deyir odur? Qardaş, yaxşı, yaxşı. Heç kim maşına müdaxilə edir. Biz də qulaq asırıq. Yox, bizlə işimiz yoxdur, qardaş. Çəkib gətirir mi? Sizə əmr verilib və işiniz görürsünüz. Qulaq asma. Qulaq asma. Buna qulaq asma. Polis nə deyir, etiqad edin. Polis nə deyir, ona itaət edin. Vicdan ola ki dənə. Polisə itaət edin. Diğer adamı qulaq asma. Real namizədimiz Nəcəfov Kəramət. Əsli Kəram hamısı qalıb qıraqda, Çingiz Qəzə deputatdır. Real namizədir. Və Çingizə nəyə görə söyürdülər? Nəyə görə söyürdülər? Son açıldığı 5 dəqiqədə televizyon verilmişdir. Bir dəqiqə. Qardaş, bir dəqiqə, qardaş, bir dəqiqə. Sarı kənarda maşın. Buyurun, bir dəqiqə. Mən 34 yaşım var. Yığılın, qardaş, hamısını bura. Tanımadığım bir adama oturacaq. Yığılın. Başa düşdüm, hansısa məntəqədə otura bilərəm. 5-də, 10-da, mən öz kəndimdə nətər ola verir oturacaq. Bizim heç birimizə protokol verilmir. Protokolun orijinalı verilmir. Heç bir məntəqədə protokolun orijinalı yazılmıyor. Konkret səslər sayılmayıbdı, Çingiz Qəzadə deputat deyirlər. Biz buna güzəşdə getməyəcəyik, öldü var, döndü, yoxdur. Məntəqələr ləğv olsun. Ləğv olunsun, təzdən seçki. Təzdən seçki! Bitvermeyin. 150 dənə məndə video çəkiliş var. Bitvermeyin, sakit olun. 150 dənə. Sakit olun. Polisin işini görməyinə mane olmayın. Xahiş edirəm. Çəkilin qırağa, çəkilin. Polis nə deyib əməl etmək lazımdır? Yox, yox, buyursun. Kənarlaşın maşından. Maşından kənarlaşın. Maşından heç kimimiz yoxdur. Maşından işimiz yoxdur. Namizədlər keçsin bura. Öz səsləri qoruyanlar keç. Polis nə deyib onu əməl edir. Xahiş edirəm hamınızdan. Qaramə, elmin keçin ortaya. Qanun hamımız üçündür. Namizədlər keçsin qabağa. Sən gəl buraya, yanıma gəl, qaçma. Axıra kimi mən nəsən qalansam burada. Saat 7-də çıxan, deməli, bulletenlər saat artıq 11-də gəlib hələ də şeydir. Bulleten sayılmıyıbdır, televizyada Çingizə deputat deyirlər. Bu kələmə. Bir dəqiqə nəzmədir. Heç bir məntəqədə yekun protokollar verilməyib. Heç qaralama protokolu da müşahidəçilər zülüm də alıb, əlimizdə kifayət qədər satılır. Saxtakarlığı sübut eləyən kifayət kimə qarşı ol, bəbi saxtakarlıq? Kimə qarşı? Namizətlərə qarşı. Bəs kimə məqsəd güdür ki, kim qalib gəlsin? Çingiz Qənizadə, kim ola bilər ki? Mənim keçirdim. Kimə uduzmusan? Çingiz Qənizadə. Neyini bu işəndə? Nə seyli bilər? Adamların narazılığı ortada. Bütün real faktlar ortada. Qardaş, buna kim səs verdi bəs? Heç kim. Mən kim səs verdim? 39 saylı dünyamalar məntəqəsi. Elvin, kəs olun, qardaş, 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 qardaş
Maşına yaxın durmuyor. Maşına yaxın durmuyor. Polislərə mane olmuyor. Polislər. Bura Bəhrəm Təpədir da. İndi mən indi o məntəqənin qarşısındayım. Mənə 46 səs çıxardıblar. Bayaqdan burada bir 200 adam deyib ki, sənə səs vermişəm. Məntəqədə mənə 46 səs çıxardı bunu. Deyə burada oturan hamı səs verənlərdir. Bax burada Kərabət bəy, hamı səs verənlərdir.